Da birbaşa qapıya zərbəni eləyəcəklərmi? Vəli Məmmədov! Vəli Məmmədovun zərbəsi! Gol! Vəli Məmmədov! Ervinin Vəli Məmmədovla Vəli Məmmədov! Vəli Məmmədovun növbəti qolu! Qabaqdayıq, yetər ki qol olmasın, nə istəyirsiniz eləyin uşaqlar? Ervin Quliyevin növbəti zərbəsi! Ervin Quliyev! 4, 3, 2, 1, İdman Akademiyası! İdman Akademiyası qalibdir. Tələbə Kubokunun qalibi. Bakı Dövlət Universitetinin 100 illiyinə həsr olunmuş Tələbə Kubokunun, Tələbə Çempionatının qalibi Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasının 3-cü futbol komandası olur.